İctimai nəqliyyatdan istifadə etmək üçün hər zaman cibimizdə xırda pullar, qəpiklər saxlayırdıq. Artıq buna ehtiyac qalmayacaq, çünki Naxçıvanda bəzi avtobuslara kart sisteminə keçid olunacaq. Rahat bir şəkildə üzərinizdə qəpik, xırda pul gəzdirmədən kartınızla ödənişi edib marşrutdan rahat şəkildə istifadə edə biləcəksiniz. Bu il Naxçıvanda ilk dəfə olaraq ictimai nəqliyyatda bank kartları ilə tez, təmassız və təhlükəsiz ödəniş tətbiq edilir. İlkin olaraq bir avtobusda yeni nəsil cihaz validatorlar quraşdırılıb. Bu isə bizim işimizdə interval vaxtının pozulmamasına, sərnişinlərin məmnunluğuna gətirib çıxaracaq ki, bu da sərnişin daşımada xidmət səviyyəsinin yüksəldilməsinə nail olacaqdır. Kart doldurasan, qəpək yazdırmasan, minisən avtobusda 2-3 dənə tanış adam olur, cibində 1 manatın olur. Məsələn, o insanların pulunu versən, çatmır. Verməsən də utanırsan. Yəni, kart sistemi daha gözəldir. Validatorlarda təmassız ödəniş imkanına malik olan istənilən bank kart ilə ödəniş etmək mümkündür. Beləcə, sərnişinin əlavə kart almağına ehtiyac qalmır. Bundan başqa, Azərtürk Bank tərəfindən təqdim edilən inkart da var. Əgər bank kartınızda pul yoxdursa, inkartı avtobus dayanacağındakı terminaldan doldurmaq mümkündür. Sərnişinlərə diqqəti qazandıracaq. Məsələn, eləsi var ki, deyək ki, məsələn, mən minmişəm, üzərimdə deyək ki, məsələn, pulum yoxdur. Arxada gələnə, məsələn, bəziləri onun pulum vermək istəyir. Rahatsına ödəniş eləyəsən, düşəsən. Bəziləri var üstündə deyək, məsələn, indi mənim üstündə qəpik yoxdur. Kartım var. İndi mən utanacaq, manat verəm ki, bundan çıx. Məcbur kart onda kartdan rahat ödəniş olunacaqdır. Avtobuslar artıq kart sisteminə keçid eləyirlər. Artıq cibinizə qəpik daşımağa da ehtiyac olmayacaq. Kartı vuracaqsınız, minəcəksiniz avtobusa. Yəni sizə necə yenilikdir bu? Bu çox gözəldir, elə çox rahatdır. Çox gözəldir, elə olsa çox gözəldir, bəli. Aha, kiçik cəhətdən də yaxşıdır. Hər cəhətdən yaxşıdır. Hazırda Naxçıvan şəhərində 67 avtobus fəaliyyət göstərir. Tezliklə Smart Kart layihəsinin bütün avtobuslarda tətbiq olunması ümidi ilə. Mahmud Hüseynov, Xanım Rüstəmzadə, NTV Xəbər.